Bu videomda mən sizlərə sadəcə şəkil bəyənərək pul qazanmağı göstərəcəm və ödəniş alan bir insana danışdım və mənə şəkillərini göndərdi. Hər bir deyim də ödəniş aldığı yerin şəklini, hər bir şeyini göndərdi. Və onlara hər birini sizlərə tək-tək göstərəcəm və ödənişin sübutlu şəkildə olduğunu da mən sizə göstərəcəm. Deməli, ilk olaraq nə edirik? Deməli, buradan gələrəm mən sizə göstərim proqramımızı. Proqramın adı budur. Yəni Play Market'dən yükləyə bilərsiniz. Yəni ki çox bir çətinliyi yoxdur. Yəni qeydiyyat olsun, başqa bir şey olsun. Yəni çətinliyi yoxdur. Yəni video elə deyim də proqramı tanıtmamışdan əvvəl də çalışın kanalımıza abunə olun. Bildirişləri açın ki ən yeni pul qazanma videolarından xəbərdar olun. İndi isə videomuza keçək deməli. Buradan aç deyirəm mən. Siz bunu da yükləyəndən sonra mənim etdiklərimi bir-bir buradan edin. Deməli, bizi belə bir ana səhifə qarşılayır. Buradan gəlirəm mən məsəl üçün bura. Mən gəldim bura. Bu bizim ana səhifəmizdir. Profilimizdir. Ana səhifəmiz yox. Ana səhifə buradır. Qarışdırdım. Bu bizim, deməli, profilimizdir. Burada, deməli, söhbət nədən gedir? Mən indi sizə onu aydınlaşdırım. İlk olaraq burada şəkil paylaşaraq da biz pul qazana bilərik. Bizim indi burada görürsünüz də bir dənə şəkilimiz var. Bunu mən paylaşmışam. Yəni yoxlamaq üçün paylaşdım. Yəni belə bir gözəlliyi də var. Paylaşdığınız şəkil paylaşan kimi keşfiyyətə düşür və insanlar bunu bəyənməyə başlayır. Görürsünüz 123 like gəlib, 13 dənə də yorum gəlib buna. Yəni insanlar yazır, bəyənir və bəyənərək də pul qazanırlar. Yəni insanlar bu şəkili bəyənəndə yəni bizə də puan gəlir və bundan biz pul qazandıq. Deməli, şəkil işi də belədir ki, yəni hər bir gündə bir dəfə şəkil paylaşmaq mümkündür. Arada da belə reklamlar gəlir. İndi mən bunu burada dayandırım. Yəni 5 saniyə sonra reklam gəlir. Deməli, reklamı keçdim. Yəni sual verənlər ola bilər indi. Bəs bu proqram bizə pul hardan qazandırır? Yəni şəkil paylaşaraq və yaxud da şəkil bəyənərək biz necə buradan pul qazanırıq? Yəni sualın cavabını mən də verirəm sizə. Deməli, bu proqram bayaqları çıxan reklamlardan qazanır pulu və bu qazandığı pulun bir qismini verir bizə. Yəni çıxan reklamları biz izləyəndə insanlar yəni bunlardan görürsən yeni bir dənə takip gəldi. Yəni hal-hazırda yəni səhifə də aktivdir. Yəni bəyənlər də gəlir, bəyənlərin bildirişləri də gəlir hər biri. Yəni ki belə deyim, mən reklamlardan qazanırlar. Yəni bir qismini bizə verirlər. Görürsən mesajlar da hal-hazırda gəlir. Kimsə salam yazır. Deməli, indi ikinci bir cəhəti mən buradan göstərim. Ana səhifəyə gəlirəm. Görürsün, yenə reklam çıxır. Yəni, dediyim kimi reklamlardan bunlar qazanır. Ana səhifədə burada görürsünüz, şəkillər gəlir. Məsəl üçün, Zucat deyilən bir xanımdır, şəkil paylaşır. Biz bunu buradan bəyənirik. Gördüyünüz bizim puanımız artdı. Yəni, hər bəyəndikcə bizə puan verir. Məsəl üçün, bunu bəyənək puan verir. Gələk yenə. Buradan yox, bu yaxşı şəkil deymiş. Bunu keçək. Bunu bəyənək. Lan videonu izləyənlər. Hey, I tell you what. He must have. Videonu izləyənlər deyir, yox. Yox amına. Kim nəysə. Burasını montaj edirəm. Deməli. Gördünüz də bizim yəni bəyənlərimizdən bizə puan verir. Yəni bir şey də burada nəzərinizə çatdırın. Bizə günlük deməli 40 limit verir buradan. Göstərim sizə mən daha aydın olsun deyə. Burada görürsünüz də 40 yazılıb. Yəni 40 şəkil bəyənə bilirik. Əslində 40-dan çoxdur. Yəni gündəlik yenilənir. 40-ı keçəndən sonra gündəlik az-az 5-5 onu yenə verir. Yəni ikinci bir cəhəti buradan əgər qutarsa bu reklam izləyərək də qazana bilirsiniz. Yəni şəkil bəyənmək üçün buradan sizə məsəl üçün 5 haq verir və yaxud da 6 bunları istifadə edirsiniz. İndi isə gəlin pul çıxarış ilə bağlı mən sizə sübutu göstərim ki insanlar da aydın olsun. Buradan gəlim xanımla danışdım, yəni ki çıxarışla bağlı da şəkillər atıb görürsünüz də harda da saytın adı yazılıbdır. Bunu Bitcoin olaraq çıxardıqdır Coinbase hesabına. Burada görürsünüz də düzdür alıntı məbləğdir, az məbləğdir, amma ki əsas odu çıxarıbdır. Sonra buradan göstərim, görürsünüz də şəkillərin hamısını bir-bir mənə göndərib. Buradan da görürsünüz.
Yəni ki, bu da bizim ödənişin sübutlu olduğunu göstərir. Gəlirəm yenə buradan indi. Ödənişi necə almaq lazımdır, onu göstərir. Deməli, profil yerinə gəlirəm. Bizim profil bir yerinə gələndən sonra burada withdraw bölməsi var. Yəni bilməyənlər üçün çıxarış deməkdir. Buradan girirəm withdraw bölməsinə. Gördüyünüz bura belə bir bölmə açılır. İndi deməli, burada yuxarıda bu hissəni görürsünüz də. Bundan çıxarışı alan insanlardır. Yəni bizdən istifadə edənlər bizdən əlavə çıxarış alınır. Gəlirəm buradan. Deməli, bunu bu dəqiqə çıxardım. Bu hissə var, withdraw hissəsi, ona basıram. Belə bir pəncərə açılır. Deməli, görürsünüz da burada bir çox çıxarış üçün, yəni ki, göndərmək üçün yerlər var. Məsəl üçün PayPal daha çox ödəniş istəyir. Amma ən yaxşısı deyəndə isə Payeer-dir. Və yaxud da xanımın aldığı kimi Coinbase-dir. Məsəl üçün Payeer-i istəyirik biz almaq üçün. Buradan deməli, Payeer hesabımızın profildəki deməli kodu kopyalayıb yapışdırırıq bilməyənlər üçün. Bunu göstərim, Payeer hesabını. Girək Payeer-ə. Deməli, buradan şifrəmizi yazaq. Yəni, bilməyənlər üçün çatdırıram. Deməli, buradan gəlirik buradan hesabımıza. Bir dəqiqə mən sizin üçün bunu çəkim. Buradan bu hesaba profil gəlirik. Burada kopya var. Buna basırıq. Gördüyünüz bizim həmin o profildəki kopyalandı. Buna gəlirik, buradan yapışdırıq bura. Burada 0,19, yəni lazım olan məbləği yazırıq. Yəni çıxarış minimum 0,19-dur. Yəni bunu yığandan sonra buradan siz onu asanlıqla çıxarış eləyə bilərsiniz. Yəni son olaraq da bir gözəlliyini deyim saytın. Yəni referansla bağlı da bir gözəlliyi var. Yəni referansla dostlarınızı dəvət eləyərək də qazana bilərsiniz. Yəni bir gün ərzində də bunu çatdırdım. Yəni şəkillər paylaşırsınız və şəkilləri insanlar bəyənir, pul qazanırsınız. Əlavə olaraq da bir şey deyim. İnsanlara siz takip atıb yaza bilirsiniz. Məsəl üçün bu qıza buradan məsəl üçün takip atmışam. Deməli, buradan məsəl üçün yazmaq. Bir dəqiqə. Yenə bir məsəl üçün buna yazaq. Ya da gəlib bura. Girək qızın hesabına nəsə çaxdırmayın. Burada məsəl üçün salam yazın. Buna yazmışam puan verir. Amma siz yeni insanlara yazanda sizlərə puan verəcək. Nəsə çaxdırmayın. Deməli videomuz da bu qədər idi. Ümid edirəm yararlı və köməkli bir video oldu. Videomu beğendiyseniz aşağıdan videomu beğenip kanala da abone olmayı unutmayın ki yeni videolardan haberdar olun. Sağ olun, salamat kalın.